Her vaktiniz değil. Aziz dostlar, hanımlar ve beyler, değerli ziyalarımız, gençler, hoş gördük. Məlum olduğu kimi bu gün təşkil etdiyimiz tədbir Türk dünyasının milli mənəvi dəyərlərinin qorunmasında, tədbirində yazarlarımızın daha genişləyə ədəbiyyatımızın rolu. Belə bir layihə çox dəyərli bizim hörmətli şairimiz, xalq şairimiz Sabir Rüstəm xanımın qızı Aydan Rüstəm xanımın layihəsidir. Bizlər də bu layihəyə dəstək olaraq bu gün buradayıq və əlimizdən gələni etdik ki, məhz bu layihə və bugünkü keçirəcəyimiz tədbir hər birimizin marağını kəsb etsin, bizim üçün bir maraqlı bir tədbirə çevrilsin. Bildiyiniz kimi, təbii ki, bir millətin ayaq üstə durmasında 4 mühüm sütun var, əsaslar var. Bu əsaslardan biri onun milli mədəniyyəti, onun ədəbiyyatıdır. Və bir millətin var olması üçün onun dili qədər onun ədəbiyyatının, mədəniyyətinin qorunub saxlanılmasıdır. Və bu istiqamətdə əsrlər boyu Azərbaycan ədəbiyyatının, milli mədəniyyətinin önündə gələn böyük şəxsiyyətlərimiz, dəyərli ziyalılarımızın müstəsna xidmətləri var və bu günlərə bizim gəlib çıxmağımız, müstəqilliyimiz, var olmamız, millət olaraq təşəkkür tapmamızda ədəbiyyatımızın xüsusi rolu var. Mən uzun uzaq danışmaq istəmirəm. Bugün eyni zamanda Mustafa Kemal Atatürk'ün anım günüdür, anma günüdür. Bugün münasibətilə Ulu Öndər Mustafa Kemal Atatürk'ü, Azərbaycan dövlətçiliyinin banisi, ümumili lider Heydər Əliyevi, Türkiyəmizi, Qarabağımızın qiymətli şəhidlərini, bütün Türk dünyasının şəhidlərini və bir neçə gün öncə ürəyimizi sızladan çox sayılı insanı şəhid verdiyi sonada bütün bu şəhidlərimizin xatirəsini bir dəqiqəli suçuqla yad edək. İzninizlə layihəmizin səbəbkarı və təbii ki, bugünkü layihəmiz dəyərli şairimiz Sabir bəyə həsr olunubdur, onun yaradıcılığına həsr olunubdur. Bu məqsədlə təbirimizin açılışı üçün sözü Aydan Rüstəm xanıya verirəm. Buyurun Aydan xanım. Həmişə
Meryem burada, bunu kömeği eleyen, bu tedbiri kömeği eleyen, sana hem Meryem Önüz teşekkürümü bildiren, elediğimiz sürprizlerde mahrumlarından bize kömeği eleyen Ahmet abi, sana teşekkür ederim. Ve bize en büyük yardımcımı eleyen Osman abi, sana hiç teşekkürümü bildiririm. Çok sağ olun. Aydın Hanım'ın sürprizi var aslında. Yani hem de ucu bir terdimat var aslında. Yani o sürprizin terdimatı değil, o sürprizi göre. Derdimin dermanı.
hafızı sağlamlayarak taşının içinde sözün ışığına bir ceyli ışığa o sözün ışığına anlatsa ve her şekilde verilmeli. Aydan'ın bu ifasında ifade edilmeyi deyim, Aydan'ın ifasıydı, bu hafızını diyebildi. Yani bu ifadan sonra, bu ana hakkında olan sözden sonra ve Aydan'ın meslesinden atası hakkında yıllar geçirdikten sonra da oradan biraz heyecanlandım, çok heyecanlandım. Sabir Bey her şeyden önce gözü köyünü de olsun gülersiniz, bile de uyguladınız da. Ve ben yanıma gelir, ben Azerbaycan sınıf hakkında tehlikeli düşündüm, Tanzer Fethi'sinin tersesinde. Ne yazdımsa çağdaş edebiyattan yazıldı ve ben işimin hem şey makamım olduğuna bakırdım, onu güzel çıkarmadım. Bir dört çağdaş edebiyatta Azerbaycan sınıf problemleri, bu mevzunu aktaranda ve sizin anında Sabir Bey burada olduğunu bilgimdir. Ben Bahtiyar Vahapsade yaratıcılığı, Mehmet Eraz yaratıcılığı, Terevizli ve Sabir Hüsnü Kalma yaratıcılığı tam bir klasik yol işleyenden sonra işinin gücüne özüm de inandım. Ve çok gelmedi ki bu çağdaş edebiyatımızın yeri geçen esirin 60-70. Yılında o da bizden uzun müddet alamadığı için çağdaş diye 60-70. Yıllarda Azerbaycan edebiyatına gelen ve öz ruhu, öz nefesiyle seçilen bu dört Azerbaycancı şairin üçünün tarihinde serhat bir tarih var idi. Ve üçünün de tarihinde Araz, o Bahtiyar Vahapsade'den çıkmak şartları, yani biri bizim yine o da bizim güzel Dilber Rüşemiz olan şekilde Bahtiyar Vahapsade orada doğmuştu. Mehmet Araz'ın da Sabir Üstem Hanım'ın da Halil Rıza'nın da talihinde bir serhat talihi var idi, bir Araz talihi var idi, bir bölümü ve her gün yaşadığı bölgenin kesiştiği o serhat noktasını görürdü. Ben düşünürüm ki bu ruhun mütlak başka cüre, başka yozunda olması mümkün değil. Eğer Allah Teala bizi torpaqdan yaradıbsa ve yine de sonralar her birimizi doğduğumuz, oya başa çatdığımız o torpağın ruhundan ruhumuza ruh verir. Ve bu mənada da Sabir Üstem Hanım'ın ruhu hani o yaşadığı yurt yerinin yerinden ona verilen o sərhəddən sərhəd adamı olmaq onun tarihine yazılmıştı. Mən sizə çok değerli düş dünyasını çok sevindim. Değerli bir kardeşimiz, dostumuz Ahmet Bey burada da, Ahmet Şehir. Ahmet Bey, Sabir Bey'e yakın bir ziyanımız kimi herhalde onun da ne sözleri var, buyurun efendim. Bu Aydan'ın bize bugün çok güzel bir sürprizi oldu. Hakikaten Sabir Bey hem çok mükemmel bir insan ama aynı zamanda ne kadar da bahtlı bir atadır ki kendisinden habersiz olarak onun kıraktan baktığımızda gencecik, henüz bir çiçek olarak görülebilecek kızı Çin'de böyle bir misya koyuyor ve atasından habersiz, belki de haberi olsa ya ne gerek var böyle bir şey diyecek sevgili bakanıma, benim aziz bir büyüme böylesine güzel bir sürpriz yapıyor. Aşk olsun bugün Aydan'a. İlahiyat'ın bir kere kendisi çok güzel. Aferin Aydan'a. Aşk olsun Aydan'a ve İlahiyat'ın kendi çok güzel. Nedir o? Türk dünyasının bütünlüğü noktasında aydınların, ziyalıların yeri. Ve o aydın ve ziyalılar arasında da Sabir Üstem Hanım'ın benim için çok özel bir yeri. Çok özel bir yeri. Çünkü hakikaten çok genç. Yani dışarıdan bakıldığında, kıraktan bakıldığında böyle uşak gibi göründüğümüz zaman da biz Türkiye'de bir mübarezenin içerisinde olmuş idik. Yani ilk girdiğimde bulunacak mübareze, 14'te de 15 yaşım vardı benim. Ve 14-15 yaşında Türkiye'de söylenebileceğimiz milli aydınlar şüphesiz vardı. İşte Ziya Gökalpler, Mehmet Emin Yurdakullar, o dönemdeki çok büyük şairlerden, Allah rahmet eylesin, İlahi Ercebeciler falan vardı ama kıraktan bize bir ses geldi. Bizim bulutlarımızın dışında hariçten bir ses geldi. O ses şöyle diyordu. Sağ ol ana diyeyim. Birçok gençlik, biz Türkçü milliyetçi bir çizgide memleketimizi 5. kol faaliyetine karşı savunuyorduk. Ama kıraktan bize bir ses geliyordu. Bizim sözümüzü Türkiye'de dinlemiyorlardı. Dinlemiyorlardı. Ama o sözümüzün havada kalmadığını,
o sözümüzün çok sağlam ve subuta eren bir söz olduğunu biz Sabri Sultan Hanım'ın sağ ol ana dilim şiirinde gördük. Çünkü o dil diyordu, o şiirin bir mısrası diyordu ki harada bir kelime, bir tek kelime dilim yaşayıp orayı ebedi yurdum sanmış o. Bizim iddiamız şu değil miydi? Biz aslında bir Türkçe milletiyiz. Evet, Türk milleti ama biz Türkçe milletiyiz. Bizim milletimizin en önemli özelliklerinden bir tanesi Türkçeyi ulu, ebedi ve yıkılmaz bir tikinti olarak, bir bina olarak bin yıllar boyunca ortaya koymuş olan bir milletiz. O yüzden Sabri Bey benim tahtımda çok önemli yeri var. Daha sonra Sabri Bey noktasında gazeteye başladığım zamanda yaptığım aktarışlarda karşımda Türk dünyası yolunda çok büyük bir obraz gördüğümü söylemeliyim. Yani bizim için bu obraz Türkiye'deki milli tefekküre sahip olan gençler arasında sarsılmaz bir yere sahip oldu. Sabri Bey'in eserleri aslında aydınların, ziyalıların hayatları onların eserlerinde nefes alıp verir. Aydınlar, ziyalılar eserleriyle varlıyorlar ve eserleri aynen bir buduk yıldızı gibi. Yani insanlar eğer bir çölde, bir sahrada yollarını kaybediyorlarsa o nasıl buduk yıldızları, nasıl çoban yıldızları onun insanların yollarını tapmalarına destek sağlıyor, katkı sağlıyorsa Sabri Bey'in de eserleri, bütün ziyaret insanlar gibi onların eserleri yollarını kaybeden insanlara yol başlar edebiliyor, onlara yollarını gösteriyor. Bak sen şu yoldan gideceksin, bu yoldan gitmeyesin diye. Allah bize de yaşlılığımızda onun gibi yakışıklı olmayı nasip etsin. Çok teşekkür ederim. Teşekkürler Mehmet Bey. Daha bir çok değerli dostumuza söylüyorum. Çok maraklı programımız var. Yani Sabri'nin kulağı asılsız. Belki meğer bir güzel bir payasyanın şahit olacaksınız. Canlı Bey buradadır. Canlı Bey. Buyurun. Canlı Bey teşekkür ederim. Azerbaycan ve Türk tarihinde aydınlarımız çok olur. Tabii ki aydınlarımız dedikçe hayalimizden daha çok bu aydınlar gelir ki onlar milletin daha çok derdini söyleyipler. Daha bir kısım aydınlarımız olur ki o aydınlarımız milletin hem derdini söyleyip hem de dermanını verirler. Bir taş bu dermanla onu muhat etmiyorlar. O aydınlarımız olur ki onlar hem milletin derdini deyip hem dermanını söyleyip hem de onun muhazesiyle meşgul olurlar. Böyle aydınlarımız Azerbaycan ve Türk tarihinde çok az olur. Bir aydınlarımızın en büyük zirvede duranlarından biri tabii ki Üzeyir Bey'di. Məhz bugün hakkında tanıştığımız Sabir Bey, məhz Üzeyir Bey için bir aydındır. O milletimizin her hem derdini deyip, hem dermanını söylüyor, hem de bugün onun muhalifesiyle meşguldur. Ben Sabir Bey'le Doğu Türkistan'dan, Kaşgar'dan, Washington, New York'a kadar yol ulaştı demişim. Kaşgar'da Mahmut Kaşgar'ın kabir önünde hansı milli silah keçirdiğini şahit olmuşum. Washington'da devlet departamentinde görüşte Sabir Bey milletin ancak problemlerini ve milletin şehrine ne var bunu danışır. Sabir Bey koşa gelmek için bir tane söz işletmiyor burada. Karşı taraf için acil olur ama Sabir Bey milletin problemleri olduğu için dile getirdi. BMT'de, New York'ta, Təhlükəsiz Şurasında görüşte Sabir Bey ancak milletin kütövlüğünü ortaya koyuyor. Milletin dertlerinden danışır. Təkcə orada Azerbaycan meselesinden danışmıyor. Sabir Bey orada əsir olan bütün Türk toplumlarından danışır. Məhz bu baxımdan Sabir Bey bir aydın olarak ben düşünürüm ki sağlığında ve onun bugünkü mücadelesinde ona destek olan bizlerin gücüyle daha büyük işler görmeye layıkdır ve buna da milletimizin ihtiyacı var. Ben Sabir Bey'e Xətai yurdundan göy tanrıya yükselen yolda uğurlar arzuluyorum. Sağ olun. İzazenizle güzel bir Sabir Bey'in şehirlerden buradan bazılanmışız. İlk önce meziyetimden bakımına vermez bana, vermez bu tanrı. Ben mesela Beleşe Hanım'a teşekkür ederim.
istiklal dediler. Sonra bizim gençler orada var. Gençler de ağzı tutuldular. Onlara da şaşırmış dediler. Ümmetle sağ olsun. Gençler de çünkü gençler burada dışarı çıkardılar. Bir şu oradan ben mesela ben söyledim mesela varisi. Teşekkür ederim. Her şeyin varisi var dünyada. Bilin. Malın, mülkün, kızılın. Birisi dilden dile ötürür türküsünü, başkası yazar. En uzun davalar da mülk, toprak davası. Yüz yüz kardeş kanı dökün padişahların kirlenmiş adı. Evişik, hazine, çarvan çekmeyen aksan. Bazen de ölkeleri taşıyıp gelir insan. Ağın da beresesi var mı görsen? Sevginin, düşüncenin, insanın kulunun yok. Yollar açan gücünün. Olsa böyle bir seçim, ben bunun istesini bağışlamak imkanı. Yalnız sana dilerdim bütün ruhumu. Bu derdim benden sonra susmayacak sevgiyle okuttuğum sarısı. Ruhum da yaşayacak, yaşadıkça varisi. İçindeki
talihin katında, başın avsu kanadında. Elimden sürüve, barnağından saçıma canım. Boyundan ovcuma canım. Zerre zerre, getire getire, beni tamam zevk eyle. Sancını kölge salan, gülüşümden nehd dinleyen, yaprakları yakış dinlesin, dudakları ot kırmancı, içimdeki dert ağacı. İçimdeki dert ağacı, parmağımda kabar olan düğünüyle, sifetimde kırış salan gömleğiyle, yazında da, kışında da, yaşın yubas giyinerek, fesillere acık veren, her budalıp öpülene, her lişesi saçak veren, nefesi yad, sözü acı, İçindeki dert ağacı. Ağaç bir yol yaprağı açar. Ağaç bir yol dar getirer. Bu sa her gün gün içinde. Bu sa her gün dar altında. Bir yaprağı sarılmamış. Neyi artır kanadında? Aman Allah! Aman Allah! Ne garibe ağaçtı bu! Ezabından şile emen, feryadından küreylenen, ben sıkılıp çekildikçe, feryadından küreylenen, donuk kardeş, soluk bacı, içimdeki dert ağacı, içimdeki dert ağacı. Ayağını deşip geçen köklerinle yat torpaktan kudret hemen, yat ellerin havasıyla budak budak tövbelenen, beni benden alıp giden, beni bana yat eden, kucağımda yuva kurmuş, pervaz göme hayat veren, hicranıyla, hesretiyle, min kaygıyı, min kaygıyla yeltikleyen, saçlarıma ah yağışı sepen, bulut dalgacı, içimdeki dert ağacı, içimdeki dert ağacı. Boyunu çeke çeke, gözümden yaş töke töke, her gün beni parçalayan, her gün beni hırdalayan, şüpheleri kızıştıran, pislikleri kurtarayan, öz elimle düşmenime vezirem, şöhret tacı. Sevincinin ne zamansa ildırım tek vuracağı içindeki dert ağacı. Teşekkür ederim. Takmaz Hanım Gürzak bir musiki kompozisi hazırlığı. Evvelsiz Sevda, Edebi Sevda. Evet, ben bu adı kitabın adından götürmüşüm. İki şehri birleştirip, öz içindeki o güzel bir eşle, Sabri Bey'in içindeki güzel eşle birleştirip bir güzel kampanyası hazırlamışım. Fakatim Sabri. Yine sana tanıştım. Yine sana tanıştım. Sevgimi, isteğimi seninle bana. Sensizlik son yoldur. Onun da adı ölüm.
çaresizlik son yolu. Onun da adı ölüm. Gitme, ölürüm, gitme, ötme illa.
yaradılığından bağlı çıkışı vardı. Herhalde kısa olarak baktığı metoda olarak seçim. Kardeşim, o zaman sana ben de bir tane söz geçiyorum. Sabri Kümer'in yaradılığından bağlı muhasır yazılım edebiyatının Sabri Kümer'in yaradılığı ve yer biliyorsunuz da bir araştırma var. Şimdi biz baktığın aslından bağlı kısaca bir mevzulara dokunacağım. İlk önce şair. Şair bir sözü çok yakın zamanlardan dilimizde işlenen damyana bir sözdür. Şair sözü çok manalı ve geniş şekilde anlamlar var. Bu anlamlardan biri de oldu, alıldı, bəli, o da alıldı. Şair olan şəxs və əbədi dünyada yaşayan şəxs gərək yana, alıqlanan. Bu baxımdan da Sabir müəllimin bəti gətirmiş ki, o bəti neşiklə alıqlanmaqdadır. Günlər onun alıqının əsasıdır ki, onun yaradıcılığında vətən mövzusu və həmçinin geniş şəkili, şaxəli şəkili şəkildə geniş şiiriyyatı, poeziyası xalqımızın ürəyinə yol tapıyorlar. Ümum vətənə vətən həsrəti çəkən Sabir Xanlı özünün təbrik şiiri ilə, necə ki Səma Furunun Azərbaycan, Məmməd Arazın vətən şiirləri ilə, məhz Sabir Xanlı da təbrik şiiri ilə Azərbaycan xalqının ürəyində daimi şəkildə qalacaqdır. Sabir Xanlının yaradılığı, ümumiyyətlə hər bir şairin yaradılığı və yaxud da onun inkişafı elə bir dövrə təsavvüb edir ki, xalqın açınacaqlı dövrlər olur. Əgər o dövrə təsavvüb etməsək, o şair əvvəl yaşamır. Və bu baxımdan Sabir müəllim də qafi gətirmişdi ki, o SSRİ dövründə yazıb yaratmaqla yanaşır, xalqımızın, ümumiyyətlə dövlətçiliyimizin bərpasında göstərdiyi həm siyasi, həm də bədii baxımından fəaliyyəti və yerinə yetirdiyi tədbirlər xalqımızın tarixində həmişə yaşayacaqdır. Onun şeiriyyatı tək poeziyada bədii yönümlü yox, həm siyasi, həm də tarixi yönümlü sahələri əhatə etmişdir. Həmçinin də Sabir müəllim yaradıcılığında türkülü xüsusi yerə malikdir. Belə ki, Sabir müəllimin Dərdə Əyin məktabında geniş şəkildə türkülü ilə bağlı müsahibələr yazırlar və həmçinin onun əbəli sevda ömür kitablarında türkülü ilə bağlı geniş şeirlər öz yerini tapmışdır. Azərbaycan xalqının ümumi lideri Heydər Ərzizoğlu Əliyev bir yaxşı kəlam demişdir. Demişdir ki, ziyanlar kitab ola bilməz. Alim, şair, bəstəkar, rəssam, yazıcı, artist bunlar üzrə istedə malik olan adamlardır. Bəli, bu baxımdan da Azərbaycanın 20-ci əsrin sonu, 21-ci əsrin əvvəllərində ədəbiyyatımıza gəlmiş simalardan biri də, ünlü görkəmli simalardan biri də Allahın bir istedad nəticəsində formalaşan Sabir Rüstəmxanlı yaradıcılığıdır. Və məhz Sabir müəllimin Göy Tanrı, Ölüm Zirvəsi, Difai Fəqaləli, Tsunami, Atanın Ruhu, Xətai Yurdu, Bu Sənin Xalqındır, Kubisi yazıldı kitabı və bu timsalda bir neçə kitabları Azərbaycan xalqı dünyada durduqca, Azərbaycan ədəbiyyatı formalaşdıqca və durduqca da onlar qalacaqdır. Necə ki, Nizami duası, Füzuli duası, Bəxtiyar Vafiyyədə duası bugün Azərbaycan ədəbiyyatında öz yerini tutmuşdursa, Sabir Rüstəmxanın duası da tutmuş və yenə sonra tutacaqdır. Və hörmətli diqqətinizə görə də Thank you.
çiçek. Birliğimiz durdukça bu çiçek solmaz diye. Bu birliği pozana Türk halkı olmaz diye. Çok köbrettiler beni, bile fəal oldular. Bilirsiniz,
Söhbət təkcə qalırsa paradan getmək, bugün həm də Türk millətinin ən böyük dəyəri Atatürk'ün anısını, xatirəsini anlarıq, o da bizim dəyərimizdir. Biz bir neçə gün öncə 3 Mayıs Türkçülük bayramını Heydər Əliyevin anısına təşkil etmişdik. Bilirsiniz, mən indi sizə deyim ki, mənim bu tədbirdən xəbərim yoxdur, biraz anormal olar. Azdan çoxdan xəbərim vardı, amma bu dərəcədə xəbərim yoxdur. Çünki ayda mənə deyərlər ki, mən Sona xanımla bir görüşmək istəyirəm, telefonu ver. Mən də Sona xanımla onu sadəcə çalışdırmışdım, daha doğrusu belə əlavə qurdurmuşdum. Və Aydana əlbəttə hər valideynə borcu deyil. Evladını sevər, sevməz, o ayrı şey evladıdır, yəni ona nə tərif deyəcək, amma evladlar o vaxt dəyərli olur ki, valideynlər olaraq baxan tutanmasın. Mən qızıma təşəkkür edirəm ki, bizi bilirəm ki, tutandırmayacaq. Onun atasının, mən bir müsahibəmdə 20 il bundan qabaq demişdim ki, mənim Turan Cavidə o qədər böyük saygım var ki, o təkcə Hüseyin Cavidin qızı olaraq deyil, o Cavidin qızı olaraq deyil, o bir, o dönəmin Cavid simasında yox olmuş, repressiya məruz qalmış, sürgünlərdə yox edilmiş bir nəsil yükünü çiğinə almışdı. Və mən o qadına, onun da xatirəsini anlaram, o qədər saygım var ki, o, bilirsiniz, atasının ruhu Turan xanımla çox şad oldu, mən bilirəm buna. Və sonra xanım mənə bir şey anlattı o günlərdə, deyir ki, kimsə Heydər Əliyevlə görüşəndə, görüşməyə gedəndə Həsən Həsənov deyir ki, Turan xanım deyir ki, mənim üçün Heydər Əliyevdən bir xahiş edin ki, o məqbərədə Cavidin yanında mənə də yer ayırsınlar. Həsən Həsənov o görüşmədə və çətini çəkir, Heydər Əliyevlə bir hiss edir, deyir ki, başqa bir sözün yoxdur, deyir ki, valla, necə deyəcəyini düşünəm, amma belə bir Turan xanımın ricası oldu ki, o məqbərədə mənə də yer ayırsınlar, atasının yanında. Deyir, Heydər Əliyev belə başını tutub ki, bu mənə mal istəmir, ev istəmir, mülk istədiyi dəyərə bax. Yəni, bu mənəviyyat məsələsidir və Sabir bəyin əlbəttə qızı Aydan təkcə atasının yaradıcılar, o Atatürkə də saygıda olmalıdır, Azərbaycanın bütün dərində bu proyektə görə də ona uğurlar arzulayıram, bir an olaraq ona nə gərəkirsə kömək edəcəm, amma bu Aydanın ilk başlattığı bu layihədə o kövrək addımlarla təsadüf elə gətirib, atasına tövbə edib bunu, mənim qızıma dəstək duran Sona xanım başda olmaqla birinci növbədə, o da sizlə çox gözəl bir çox, ona çox-çox təşəkkür edirəm. Mənim oğlum Türk dünyasında məni eci anə olaraq tanıdan Əhməd Şəfəqə çox təşəkkür edirəm bugün özəl olaraq onun üçün gəlib. Mən o aydan bir gün ağlaya-ağlaya gözü yaşlı gəldi ki, ana, atam deyir, maşında oturub atamın bir mahnısını oxuyurdular. Atam çox kövrəldi, dedi ki, mənim mahnılarım itir, batır, neçə illər öncə yazılıb. Bunları gərək toplayaq biz, yoxsa məhvolub gedəcək. Və o ideyanı deyəndə, mən dedi, atamın bir mahnılarını toplayıb CD buraxmaq istəyirəm. Gedəndə harası hədiyə etsin. Bir də atamın şeirlərini özüm, mənim səsimdən istəyirəm bir 14-15 şeirini hazırlayayım ona hədiyə. Mən o işdə qızıma sadəcə yol göstərdim. Bu işdə Aydanla Onetti Sabit bəyin gerçəkdəni təkcə fiziki evladı yox, mənəvi evladı olaraq dəstək duran Osman'a çox təşəkkür, Osman Albayraq'a bir onu alqışlayın. Bu
qaydanıma yaxından kömək edən, ona dəstək duran, onun bu sizlər, bu gənclərlə görüşünü özəlliklə təşkil edib və məni də, mən belə bu cür görüşlər xəbərim yox idi, onu bu başdan deyim. Dəvət edən bizim evladımız, çox dəyərli bir gənc aydınımız Samir adlı gözəlliyə də təşəkkür edirəm. Və özəlliklə, o gözəl şeirləriylə, o profesional deyimləriylə bizi kövrəldən, Sabir Bey çox kövrəldi siz oxuyanda. Başda Mələkə xanım olmaqla, mənim o cənabın o uverturam deyəsən, Əhmədin konsertində çalmışdı. Firidun bəy olmaqla, Fəxrəddin bəy olmaqla, hamınıza, Həlmə xanıma, Məhməd Səfa bəyə və sonda o Sərbəsona xanıma bu evladımız, balamız çıxış eləyəndə dedim, o qədər sevinirəm gənclərimiz belə sərbəs, rahat danışa bilirlər. Yenə deyirəm, belə bu çox önəm, siz bizim hər biriniz bizim bir millətimizin dəyərisiniz, sizləri öpürəm evladlarımızınız, həmşə belə dəyərli olun, sağ olun. Sevdiyim insanlar var bu məclisdə, belə Fərzə xanım dediyi ardıcılığla mən də demək istəyirəm. Mən sonra xanıma süt təşəkkürünü bildirmək istəyirəm. Aydana mənəvi dəstək verdiyinə görə mənəvi və ümumiyyətlə elə hesab edirəm bu gecəni, bu görüşüm təşkilatçılarından biri də olur, əsas yük olan boyunlardır. Mən çıxış edəm, Türkiyədən xüsus olaraq durub gəlmiş Əhməd bəyə. O hər zaman Azərbaycanda, artıq Azərbaycanla Türkiyə arasında doğrudan bir körpüdür, amma inşallah bu körpünün, onun səsinin belə deyək, səsi Azərbaycan və Türkiyə sınırlarını keçib bütün Türk dünyasına yayılacaq və yayılacaq, Avropaya yayılacaq.
sözlə musiqi birləşəndə hər kəlbin bir sözü var. Deyir ki, üstündə bir şey oxuyarsınız, və bir mahnı səslənən sözlə musiqinin möcüzəsindən ayrılmağa bir dəlil müdür var. Sözlə musiqi bir yerdə olanda ölülər də dirilə bilər. Adam bunu hiss eləmişəm. Cahandar bəyə təşəkkür edirəm, mənim köhnə dostum. Aparıcı Samirə təşəkkür edirəm, Dünya Azərbaycanları Kongresinin icra aparatının rəhbəridir, həm də biz bir yerdə işləyirik. Burada çox gözəl mənim sənətçi dostlarım, illər üçün mənə qalsa mən onların çoxuna narahatçılıq verib məclisə dəvət eləməzdim. Deyədim işlər çatlar, Məhəmməd Səfanın sonuncu filmdə oynadığı rol möhtəşəm bir roldu İblisdə, İblis rolunda, çox möhtəşəm. Dolu filmində Doludadır, bəli. Onu elə çoxdan görmək istəyirdim, fikirlərimi ona demək istəyirdim ki, təəssüf ki, bizim rejissorlarımız bu cür aktorlarımızı ya gec görürlər, ya az-az görürlər. Ona görə çox böyük bir sənətkarımızdır. Fəxrəddini görməyimə sevindim o. Həmişə bizim məclislərimizin yaraşıldı. Əlmət xanım, Mehriban xanım, bunlar mən çoxdan Əlmət xanımın səsini eşitmirdim, darıxmışdım. O həmişə ki, biraz qeyri-adi. Deməli, səsi də qeyri-adidir, repertuarı da həmişə qeyri-adi olur. Bu gün də özü üçün bir qeyri-adi kompozisiya qurmuşdur. Başqa dostlarımız var, gəliblər, burada çıxış edənlərin hamısı, hamısını yadına, yəni unutduqlarım da var. Sən gənclər, gənclərin çıxışları mənim üçün son dərəcə önəmlidir. Osman bəyə sizə təşəkkür bildirmək istəyirəm. Bir dəfə qaydanla bir belə kompozisiya hazırlamışdılar və peşəkar, şübhəsiz onun peşəkarlığının çox ciddi təsiri var. Aydanın özünə də, hərçənd ki, hesab edirəm ki, yəni övladın ata sevgisi normal bir şeydir, amma o sevgini hər kəs ifadə edə bilmir. Onu ifadə edilmək üçün də bir istedad lazımdır. Aydanda o istedad var xoşbəxtçilikdən və onu bacarır. Çox da siz də harcılıdır, sona kimi heç nə deməz. Bugün də onun o xasiyyətini gördüm və onun özü də gözəldir. Hər kəsdən hər şey gizlədə bilər, amma elə atasından gizlətməsin. Onu indi ona tapışaq gəldim ki, atadan gizlətmək olmaz. Mən Aydanın bizim evdə hətta bir şeir yazırdım, qaldı yarımçıq başım qarışdı. Bizim evdə 4 qız yaşayır. Aydanın rəfiqələri var burada. Onlar gəlirlər, gecikmişdilər Aydanın. Gözəl çıxışını dinləyə bilmədilər, çox şey uzurlar, rəfiqə olaraq bir yerdə oxuyurlar. Gecə gündüz onların adı bizim evimizdə fırlanır. Və mən bilmirəm, Aydan onlarla telefon mesajlaşmasından nə vaxt tapıb o işləri görür. Çünki onun işi ancaq o qızlarla məşğuldur. Deməli, Xədicədir. Aydan adları bu. Xədicə, Nəsibə, Vəfa. Hər vəfa, vəfa gəlir, gün. Nəsibə, Xədicə. Hə, hamısı. Unutdum nədənsə. Hə, unutdum nədənsə hamısının adı. Çox fikrim dağınızda ona görə. Amma hər halda doğrudan da Aydan onları nə cür sevir, sonra bizim evdə də onları o cür çox sevirik. Və hesab edirəm, bizim ailənin uşaqlarıdır, sağ olsunlar. Onlar da Aydana qanaqdılar həmişə. Aydanın bütün, bəlkə bizim duymadığımız şəkildə, bizim görmədiyimiz şəkildə onun iç dünyasına onlar qoşulurlar, ona ən qoşulanlarda ona yardım edirlər, onun yanında olmaq. Bilirsiniz, bugün əslində mən doğrudan düşünürdüm Atatürk'ün, böyük Atatürk'ün şərəfinə bir məclisə yığışırıq. Çünki təkcə bizim yox, Türk dünyasının taleyində Atatürk xüsusi bir isimdir. 20-ci yüzyılda hamı dünyanı dağıdanda, hamı dünyanı müharibələrə sürükləyəndə tək bir kişi Türkiyənin itiraf olduğu yerində bir milli dövlət qurdu. İndi dünya o yerə gəlib ki, milli dövlət qurmaqdan başqa yol yoxdur. Bütün imperatorluqlar dağılıb gedir. Atatürk, Lenin Çar Rusiyasının adını üçün dəyişib eseri quranda görə Lenin bizə deyildi, daha kimi öyrədirlər. Nə bilir, Hitler başqa bir Almanlar deyilən 100 milyon insanın qanını tökəndə, nə bilim, o Churchill-lər, Roosevelt-lər, o birlər hamısını apardılar siyasət hamısını qanla nəticələnib. Dünyanın xəritəsini, dünyaya çoxlu fəlakətlər gətirirlər.
Ama Atatürk yeganə adamçı bu bölgədə qurduğu iş hələ də örnəkdir. Hələ ondan öyrənirlər, uzun illər də öyrənəcəklər. Ona görə gənclərimizin onu tanıması, onun işini bilməsi çox vacibdir. Və Türk düşmanları bugün Atatürk yolundan, Türkiyəni Atatürk yolundan çıxarmağa çalışırlar. Çünki o yoldan çıxandan sonra Türkiyə bugünkü mənada bizim gördüyümüz və arzuladığımız böyük Türkiyə olmayacaq. Nə yaxşı ki, bu günlər üst üstə düşüb. Mən dünənləri bu sizə qulaq asarsam, bu məclisə məclisdə oturaq, biraz da kövrəldim. Bilirsiniz, mən meydanlarda günlərlə, 18 gün, 1 milyon insanın qabağında çıxış eləmişəm və bircə dəfə də içində bir titrəyir polat kimi var, belə çox. Üstünə ordu gəlsin, necə ki gəlib 20 yanvarda, onda heç qətiyyən bir narahatçılıq keçirməmişəm. Sonra xanımın dediyi vaxtlarda da, bax, Sovetin sədrinə bir dəfə, sədrin bir dəfə mən deyim ki, sən nə qədər bu məclislərdə şəhər sovetinin açıq məktubu oxuyacaqsan, yorulmadın, dedim ki, nə qədər ki, o küçə düzəlməyim, o şeyi oxuyacaq. Amma təəssüf ki, o küçə bu gün də düzəlməyim, mən artıq yoruldum o küçə. Səhvdən Barınca Rəhzadə küçəsi Kurtorda bir zibir kanaldır. Bu yaxında yenə mən indiki icra azada demişəm, şəhər Abtalıbova demişəm ki, biz yanımda götürüb zəng vurdu. Baxın ora, baxın, heç nə dəyişmədi. Çünki orada Bəhruzadənin küçəsi adının o belə balaca dalına verilməsi Kurtorda biabırçılıqdır. O dalan üst qalsın bir tərəfə. Onun üstündən biz yanında biz yeni sırada tikiblər, Bəhruzadə küçəsi artıq yox. Bir yerdə yazılır Bəhruzadə döngəsi, bir tərəfi zibilxanadır, o məhəllədən uçurdurlar. Bir tərəfində də iki dənə evdir qalır. O bir tərəfdə Bəhruzadənin küçəsinin qabağını qapadırlar, yoxdur. Və müstəqil Azərbaycanda o boyda dahinin adını, şeir mənim aləmdə şeirin bir işi də mübarizədir. Dil uğrunda, varlığın uğrunda, tarixi yaddaşı diriltmək uğrunda, xalqın heysiyyətini qorumaq uğrunda, xalqın gələcəyini işıq, yol göstərmək yol baxımından. Şeir budur, yoxsa şeir hər kəsin öz içinin yalnız sızıntılarını yazmaqla olmaz ki. Yəni, mən Məhsəxan deyiləm, ondan sonra mən şeydə, nədir, harada, yastanalarda gedib şeir deyən adam deyiləm. Mən bu millətin səsiyəm, bu millətin taliyinin güclüsü olmayan bir ədəbiyyat etkimə lazım deyil. Və mən o cür baxıram ədəbiyyata, buna görə də bütün ömrüm boyu, ilk şeirimdən bugünkü şeirimə qədər, təbii ki, burada oxudular birinci şeirlər, gördünüz, nə dərəcədə mən tərbiləmək olmasam. Zərif, nağman lirik şeirlər var. Amma sonra xanım demişlər, mən o lirik şeirləri məclislərdə, lirik şeir çıxdıdır, lirik şeir kiməsə məhduldur. Hər kəsin özünün gözüylə tək qalanda oxumağa lazım olan şeirlərdir. Amma mən millətlə üzdə qalanda niyə içimin bütün sirrlərini açıb deməliyəm? Mənim içimin sirri Təbrizdir, mənim içimin sirri ana dildir, mənim içimin sirri Azərbaycanın bölünmüşlüyüdür. Dünyanın ədalətsizliyidir, yalan dünya olmaz. Budur. Ona görə də mən adətən məclislərdə o cür şeirlər oxuyurdum. Sonra xanım düz deyir, 60-70-ci illərdə o cür şeirlər oxuyurdu, Nüsrət Sevgi şeirləri oxuyurdu və Salon Dağlıydı. Çingiz də gedib qonşunun itinə filan, deməli, biraz zarafat, biraz da fəlsəfi şeirlər oxuyurdu, yenə də Salon normal qəbul edir. Mən oxuyurdum vətəndaşlıq şeirləri. Və vətəndaşlıq şeirlərini, təbii mənim də hamız çox istəyirlər, mənim də çox istəyirlər. Tək-tək şeirləri, deyək ki, Səhkər Bəhruzadə yana dilim, Salon çox böyük həyəcanla qəbul edir. Amma çox böyük hallarda da Salon sevgi şeirlərinə daha diqqətlidir, daha lirikanı daha gözəl qəbul edir. Bu vətəndaşlıq şeirlərinə biraz daha təmkinlidir. Vaxt keçdi, 70-ci illər qurtardı, gəldi 80-ci illər. Yenə həmin auditoriya, yenə universitet, yenə zavodda 1000 nəfər, 2000 nəfər auditoriyanın qabağına çıxır. Yenə Nüsrət Sevgi şeirləri ilə, yenə Çingiz həmin şeirləri ilə, yenə mən həmin şeirlərlə. Bu dəfə auditoriyalar vətəndaşlıq şeirləri ilə dağılır. Sevgi şeirlərinə o qədər əvvəl. Çünki zaman dəyişirdi. Zaman artıq Azərbaycanın dəhbəni irəli sürmüşdü və ədəbiyyatdan da onu istəyirdi. Bugün bəlkə də ədəbiyyatda yanaşmalarda bir sıra, deyək ki, bugünün problemləri ilə bağlı millətimizin ürəyi sınırdır, müharibədən müvəqqəti doğrusu uduzmuşuq, biraz da ədəbiyyatı qınıyırlar, biraz da məni qınıyırlar. Deyirlər, ömür kitabını ucur yazdığı xalqımız böyük, onun heysiyyəti, onun qururu, onun qəhrəmanlığı hardadır bəs.
Ama o onunla geçmiş ki bir müharibiyle yapıp müvekkəti bir ucuzmayla millet değişmez ki. Millet bir çınar ağacıdır. Ola bilsin ki bu yaz onun o yarparlarına hastalık düşüb saralıb yarparlar tökülüb. Mən belə bir şeyim de var. O yarparlar tökülecek, gələn yaz təzədən gözəl, sağ-sağlam yarparlar gələcək. Ama çınar yerindədir, millet yerindədir, milletin ruhu yerindədir. Onu sadəcə o ruhu deyək ki, onun yabancı mahnılardan başını qatanlar olur. Bir gün onu millet əlinin arkasına dərd edəcək və öz yerində qalacaq və ucalacaq dedik. Ona görə mənim rahat narahatçılığım yoxdur. Burada bir şey de demək istəyirəm, bu mənimsi görəndə elə üç dostum, mənim dostlarım yadıma düşdü. Dünən birdən Milli Məclisdən çıxandı, birdən yadıma düşdü ki, çoxdandır mən o dostlarım əmrini, Nüsrət Kəsəməlinin qəbirinə getməmişəm. Gəlin bir baxım görüm. Bir salam verim. Eşitləcək, Allah əmrini. Nəysə, getdim. Girişdə görürəm bir dəstə qadın oturur və Sadır müəllim gəldi, filan durdular, mən də xeyr olsun, o deyir ki, Sadır müəllim, nə yardım edə bilərik sizə, nə yardım edə bilərik? Dedim, mən köhnə dostum Nüsrəti ziyarət edəmişəm. Biri gəldi, mən tanıyıram onu, düşəndə gördüm, arxamca gəlir, pilləkənlər. Gəldi, dedi ki, amma qəbrin üstünə getmir, yaxınlaşmır. Dedim, niyə? Dedi ki, ilan, yəni ilan zad olar, indi biraz pis vaxtı və biraz ehtiyatlı olur. Dedim, yaxşı narahat olmayın. Səhər çağırdı, o amfiteatr ki, bütün qanlı gölə doğru enəndə qara mərmərlərdir, qara mərmərlərin üstündən tanıdığım çox insanlar baxır. Gün düşəndə də bunlar sifətdə hamısı canlanıb, sanki sənlə danışırlar. Bir dənə qəmli heykəl gördüm onu üstə. Toz basıb qəbir daşını və onun üzündə təbəssüm yoxdur, bilirsiniz. Ona görə o da bir qəribə bir şeydir. Bu İslam aləmi qəbirlərin üzünü gün çıxana doğru dikir, qəbirlərin başlaşını qoyurlar. Bu möcüzəli bir tapıntı olur buna. Gün çıxanda o adamla o qəbir daşlarını salamlayır. Şəkil olmuyor bu vaxt, amma indi şəkil var. Sanki hamı günəşə salam verir və günəş doğuları salamlayır. Mən yaxınlaşdım, gördüm Nüsrət Kəsəməlinin qəbrini. Belə qurşaqdan yuxarı ot saralmış ot basıb və doğrudan da baş daşına yaxın düşmək mümkün deyil. Mən birdən birə fikirləşdim, ürəyimdə özümü də qınadım ki, neçə müddət gəlmişsən, niyə gəlmişsən? Orada işləyən qadına 5 manat pul vermək olar və ildə bir iki dəfə və onu təmizləyərlər. Amma bunun Rəşad kimi oğlu var, bunun ailəsi var. Ailəsi də yoxdur. Çingiz dostumuz var, biz də sabah bir gün gedəcəyik. Biz də getdik, amma bu Nüsrətin şehirləri axı dillər əzbəridir. Sevgi şehirlərini zətdə paylayırlar bu şəbəkələrdə. Bir-birinə yazı göndərirlər. Bəs o yazanların, bu şehir həvəskarlarının niyə birinin içində bir təpər yoxdur? Desin, gedin bu sevgi şairimiz vardı bir dənə. Gedin onun məzarını ziyarət edin. Bəlkə iki dənə gül aparmış onun məzarını üstünə. Biz niyə bu qədər qədir bilməzik? Ona görə mən bax bu cür məclisləri görəndə biraz da içində o sızıltı içimdən keçir ki, yox bizim cəmaat o qədər də tərbiyyət nə qədər ki biz varım. Dövlət kimə qarı göstərirsə, millət də ona qarı göstərir. Amma millət öz başına gedib kimisə heykəli qursun, kimisə heykəli qorusun, kimisə məzarına vaxtlaşdırsın, kimisə adını ucaqsın, millətin o gücü qalmıyor. Niyə görə? Nə cür olur? Onda kimə hörmət edəcəksən? Bir şairinə hörmət eləmişsən, ondan sonra gedib qarınlarda desən, mən bilmirəm, tədbirdən tədbirə bəlkə göçəyə gedirlər, Əlişərinin qəbri ziyarət edirlər, yoxsa yox. Amma dövlət bir dənə işarə eləsə falan gedir, dövlət edə bilər, təbii dövlətdən sonra mən də düşüb gedərəm onun damıza. Belə fikirləşəndə bilirsiniz, bu gərək bəzi şeylərin millətə oturdum bir bu səhər, aydan deyir gedişirik, mən də amma oturdum, bir şey yazdım, bir status sizin dilinizlə desə, paylaşdım ki, bəs niyə biz bu qədər qədirlilməz olmuşum? İndi mən çox jubileylər görmüşəm. 50 yaşım, heç mənim üçün jubile eləməyəndə də özüm bir yaradıcılıq gecəsi keçirmişəm. Filarmoniyada, Opera Balet Teatrında, bizim Milli Teatrımızda. Amma bundan əlavə, mən o xoşbəxt adamlardan biliyəm ki, mən 50 yaşım dövlət səviyyəsində qeyd olunum. Və rəhmətli Heydər Əliyev mənə dedi ki,
dedim ki, ben meydanlarda Milli Azadlık Hərəkatının önündə olan adamlardan biri olmuşam, yazıçılarla görüşündə. Bir səsi tuturub o adamların həbsxanadadır, mən azadlıqdayım. Elə bilirlər ki, mən hökumətə satılmışam güya, ona görə mən azadam, yerdə qalanlar tuturub. Əgər biz günahkarıqsa, məni də həbs edin. Ya günahkar deyilsə, onları da bıraxır. Belə bir yazıçılarla görüşdə. O yarım saat o hərəkatın əhəmiyyətindən danışdı. İndi onu itirməyə çalışırlar. 13-cü cildini açın, baxın, yazılarla görüşdə o Milli Azadlıq Hərəkatının tarixinə necə dəyər verir. Axırda dedi, çox ki, qaldı sənə münasibətin, sənin 50 yaşını Azərbaycanda heç bir şairin o səviyyədə 50 yaşı keçirilmir, heç birində də dövlət başçı gedib oturmuyor. Qabil dedi, Səməd Qurğun. Dedi, Qabil, inanırsan, Səməd Qurğun xəstə idi, düzdür, 50 yaşı o səviyyədə keçirildi. Amma özü iştirak edə bilmədi və dövlət başçısı da gedib iştirak eləmədi. Amma mən bunun, bu şairimizin jübreyində iştirak eləmişəm. Yəni o səviyyədə, hətta sonra dedi, niyə qonaqlıq hissəsinə dəvət eləmədiniz məni? O səviyyədə 50 yaşımda mən jübreyim keçirdim. Çoxlu gecələrim də olub. Amma inanın, mənim üçün bu gün Aydanın keçirdiyi bu görüşü, bu jübreyi, onların hamısından böyük əhəmiyyəti var. Yəni, ona görə ki, Heydər Əliyev ora gedəndən sonra əvvəl dəvətnamələr, biri gələcək, beşi gəlməyəcək. Amma işləndə ki, dövlət başçısı var, bütün millət dəvətnamə axtarır. Amma axır, gedin, mən hökmən orada iştirak edeyim, ora getmək asandı. Amma əsas odur ki, bir övladın, bir gənc tələbənin çağırışına bu məclisə gələsən, və bu məclisdə bu qədər də gözəl çıxışlar edəsən, belə də gözəl bir məclis qurulsun. Ona görə bir daha təşəkkür edirəm. İnsan ömrü nə deyil? Mən bu məclisdə şeir oxumaq istəmirəm heç. Şeirlər oxundu və normal seçilmiş, seçilmiş şeirlərdir. Hər tərəfdən, hər cür şeirlər oxundu. Mən bizə şey deyə bilərəm. Allah, yəni, burada Əkbər Qoşalı var, mənim gənc dostum. Doğrudan da Türk dünyasını düşünən, təfəkkürü böyük, ora köklənmiş şairlərimizdən və fikir adamlardan biridir. Bir lüğət buraxmışdı, bizim dilimizdə işlənən ərəb-fars kökənli sözləri təmiz Türk sözlərindən əvəzlənməsi haqqında. İndi bir də görürsən ki, bizim mətbuatda yazırlar bəziləri. Bu nədir deyil, bizim dilimizi Türk sözləriyle zibilləyirlər. Ay alçaq, necədir, sənin dilin Türk dilidir. Sənin dilini Türk sözüyle necə cibirləmək olar? Bunların hoşuna gəldir, ərəb kökənli sözləri dəyişir, yerdə Türk sözü qoyarsan. Məsələn, cəmiyyətin əvəzinə toplum deyərsən. Ya nöqtəyi nəzər əvəzinə baxanma deyərsən, əhmiyyət əvəzinə ölən deyərsən. Bu cür kiflənmiş deyil olmaz. Hansı millət bu kiflənmiş deyilindən gələcəyini vura bilər? Bir inqilab lazımdır, mütəfəkkür dəyişirsən. Necə yəni Türk dilində olan filmləri dublyaj eləmək olar, çevirmək olar? Sən təmiz bir dildən qarışıq bir dilə çevirirsən. Mən başa düşürəm, bunun Azərbaycan dilinin güya inkişafı baxımından əhəmiyyəti ola bilər, düşünülə bilər. Amma məncə o dublyaj artıq şeydir. Dilimizin inkişafı üçün başqa şeylər eləmək olar. Türkiyədən bizim aramızda bəzi söz terminləri, ortaq lüğətlərini yaratmaq olar ki, o ayrı seçiciləri götürmək üçün aradan. Günün birində gedirdim kəndə, mən dağlar qızıdır yazmışam aydancı, baxmayaraq geç, iki ildən bir dağları gördüm. Gedirdim kəndə, təsadüfən belə tək gedirəm, rayon mərkəzindən bir dağ aşırsan bizim kəndə düşür. Bizim kənddə bir yəhər kimi yerdir, bir tərəfindən qara çayaqlıq, bir tərəfindən dağ çayaqlıq. Elə o, nəhəng adam təsəvvür etsən, ayaqlarını sallasa bir ayaq, bir yəhər kimidir, bir ayağı qara çayaq düşəcək, bir ayağı ağ çayaq. Qarşısında da dağlar, o üzrə savalan, ərdəbi və s. Həmin gün tək edirdim, o bir yer var ki, atam təsdə oradan gedəndə deyib burada saxlayın. Gözü axırda, göz görür, burada saxlayın və bir bayatı deyib orada. Sonra həmin gün birdən duyğulandırdım, mən dayandım. Bir yol, Cahandar demiş, birisi dünyanın bütün qitələri, Avstraliya, bir də Antarktida qalmıyor, orada gedəcək. Yəni, bütün qitələr, bütün Türk dünyası, bütün Avropa ölkələri, Afrika, Cənubi Afrika, hətta o adam deyənlərin arasında gitmişəm. Nəysə,
bir ölçüye gitmişiz ki oranın prezidenti doğrudan da bir soyducusundan adam cəsəd çıxartmış, meyil çıxartmışdır. Deyir ki, sizə nə dəxli var, öz vətəndaşım, istəyərəm, yiyərəm, istəyərəm çıxartmışdır. İndi bu cür baxan var, biz şükür edirik ki, siz deyil ölkədə yaşamışsınız. O cür yerlərdə görmüşəm. Amma qayıtdım o təpənin üstündə, aşırımda, birdən-birə hiss elədim, keçdə dəyişim. İnsan necə başlayır, hansı tərbiyəni alırsa, hansı yolun necə başlayır, o cür də gedir. Ona görə bu, bayaq dedim, Aydan və qızlarımızı dedim burada. Onlar ki, bu duyğularla başlayıblar, onlar inşallah elə bu cür də davam edəcəklər, xoşbəxt olacaqlar. Mən orada birdən gördüm ki, elə mən buradan getdiyim kimiyəm, 13 yaşında oradan çıxanda Bakıda bir adamla tanınırdım. Necə gəlmişəmsə, indi şöhrətin zirvəsindən ora yenə o cür qayıdıram. Və oturdum, bir qəzet var, qəzetin qırağında yazdım, arxadan da sən demə bir maşın gəlirmiş, gəlib görüb, baxıb, mən yolu kəsmişəm. Diqqətlə baxıb görüb, mən orada nəsə cızmaqara eləyirəm. Siqnal verir, heç verilmir. Bu da kənd cəmatının əxlaqı. Gözlüyü ta axırda mən bu kağızı bir yana qoyub, maşın təzədən qurduyandan sonra bir də görüm axırda siqnal verir ki, dayandan gəlib görüşdür. Deyir, narahat eləmədim sənə. Əvvəl piyadaydım, sonra atlıydım. İndi maşınlıyam, nəfərdi var ki. Kimsə tanımayan kənd uşağıydım. Şöhrət yaşındayım, nə fərqi var ki? Keçmişdim bu yolu yaz tufanı tək, ömrüm qışındayım, nə fərqi var ki? Bahardan payızə yollar, nə qısar, yenə kənd yolunda yıxayalmışam. Neçə şəhər gördüm, ölkələr gördüm, keçdim dənizləri, okeanları, bir yanda özünə cənnət yapanlar, bir yanda məzlumun batan qanları, çevirdim dünyanı o üz bu üzə, doladım qorma meridianları, başımın üstündən öptü yüz qəza, yenə kənd yolunda yapayalım. Hər mənzil başında bir yeni dünya, sarısı, qarası başıma döndü, verdim milyonlara ürək sözümü, qayıtdı başımın daşına döndü. Mən vətən adına sevinc yazırdım, ancaq o gözümün yaşına döndü. Sevgi də cəzaymış, xidmət də cəza, yenə kənd yolunda yapayalım. Elə bir dünəndi buradan getdiyim, çıxdadı ömrümü illər tum kimi. Nə qədər sözüm var, çəkdi içinə, çəkər izimi də millət qum kimi. Hanı əyilməz bildiyim illər, yoğruldu, əslində hanı əyilməz bildiyim illər, yoğruldu əlində zülmün qum kimi. Öndə qəbir qazan, birinci qəbir qazanların sırasıdır. Öndə qəbir qazan, sonda söz yazan. Yer kənd yolunda yatayalımız. Meşə saraldıqca çöllər göyərik. Saralan da mənəm, yaşıl da mənəm. Qartalın döndüyü yuvası, dönüşü yuvasınadır. Bir bax o qayalar qaşında mənəm. Nə olsun, hər yolun sonu yetişdi. Nə olsun, bir yolun sonu yetişdi, yenə bir cığırın başında mənəm, yollara can verdim, yol azaza, yenə kənd yolunda yapayalım. Və sonuncu bir şey, insan yəni, o kökü gərək unutmasın, o, hər şey o kökə bağlıdır, ona görə də İstəyir kənd olsun, istəyir şəhər olsun, amma kök nədir? Kök elə sənin millətindir, millətinin ruhudur. Bu kitabın adı Əbədi Sevdadır. Bəziləri elə bilir ki, bu da bir sevgi şeirdir. Mən ilk şeirlərimi yazanda, ilk üç şeirim qəzetdə çap olunanda, birinin adı gözəldir. Çəmənləri gözəl, çölləri gözəl, dilləri gözəl, belə bir şey qoşmayıdır. Bu şəhətdən bir mərdim görmək heç oxumayıb. Gözəl qadını görüb, mənim atama demişdi ki, bilsən sənin oğlun ağlı olan oxşuyur, ciddi olandır.
belə desə, deyilən, belə ağırlı başlı şeylər yazsın, gözəl gözəl nədir yazsın, heç birim içində nə var. İndi bu da bu sevda biraz başqa sevdadır, mən o şeyi oxuyuram və bundan çıxışımı qurtarmaq istəyirəm. Bizim çevrəmizdə bu adamlar, belə bir şey var, həyat var. Bunlar bir həyatlik dinciyi uca tutanlar, tanrı cənnətindən. Xəbərsizlər iştahının qurbanı cənnət bəmbəkətindən. İcazəli cəngavər, qalçuklu qoyunlar, mənim ruhumu duymaz. Mənim ruhumu bilməz yaşırkən kötüklənən, yüz yana yıxılmaqdan içləri çiliklənən, haram pul, haram tikə, haram müftədən gələn, çörəyindən suyunə hər şey müftədən gələn, nə qədər yetişsə kar, düşüncəsi, inamı, dini, fikri də ifqal. Qorxan şimşək çapanda, leysan yalanda qorxan, qaranlıq yuvalardan üzə çıxanda qorxan, torpağın sevincindən sevincinə atları bağlanmayan, bir çiçəyin verinə sıxılıb ağlanmayan məni anlamaz əsla. Bunlar əlimiz üstə düşmən əli qoyanlar, laylası, duasını minnətlə oxuyanlar, unudanlar min illik yolun, izin dilini, dünyaya sığışmayan dərdimizin dilini, nə bilsin hardan gəlir gözümüzə çökən qəm, bu göylərə bağlılıq, bu səhətsiz düşüncəm, Çindən Qobustanacan yazılı daşlarımın toz basan yüzüsünü silib baxa bilməyən, Ərgenokon eşqindən hər gün doğa bilməyən, hardan dursun içimdə yaşayan böyük ruhu, hardan dursun nə demək bu didərgin, bu ulu, bu yorulmaz tuşu. Onlara deyən varmı Altaydan Balkanlara, Tanrıdan Savalana, uzanan tarix yolu qopuz simləri kimi hələ köşkdən düşməyib, biz göylərdən gəlsək də yolu mən ağartmışam. Yollar göydən düşməyib, paramparça, bölünmüş, yürüşdən yorğun, əzik, ancaq haqqı hamilə, yenə tarix yolunun bələdçisi, bu bizik. Bu bizik, mənəm, sənsən, bugün yorğun, cüssəsiz, sabah fırtına kimi dünya boyu sənsən. Bunlar bu etnomüştəbəklər, bu retrokomünistlər, demokrat, islahatçı, qabalçı faşistlər və onların qulları, türk soyadı daşıyan hədiyyə çocukları, Mən duyanmaz əsla, duymaz qabarlarımda dolaşan qaynar qanı, Tanrıya can yol çəkən bu əbədi sevda. Bravo. Təşəkkür edirəm. Ağır çarşı kasına.